16 ildir yeməksiz və susuz yaşayıb. Efiopiyalı Muluwork Ambao sonuncu dəfə 10 yaşında ikən mərci yediyini deyib. Onun indi 26 yaşı var və o vaxtdan bəri nə yeməyə, nə də suya ehtiyac duyduğunu, səhhətində problem olmadığını qeyd edib. Bundan əlavə qız yemək yemədiyi müddətcə ayaq yolundan istifadə etmədiyini də iddia edir. Dubaydakı həkimlər onu müayinə edib və mədəsində yemək izinin olmadığını təsdiqləyib. Onun 16 il ərzində ac və susuz qalmağı barədə araşdırmalar hələ də davam edir. Qeyd edək ki, bir insan orta hesabla bir aya qədər yeməksiz, 3 gündən 7 günə qədər isə susuz yaşaya bilər.